Azərbaycan Pakistanla iki tərəfli ticarəti genişləndirmək qərarına gəlib. İki ölkə arasında ötən il 27 milyon dollar səviyyəsində olmuş ticarət dövriyyəsinin yaxın illərdə 10 dəfələrlə artacağı gözlənilir. Artıq bu çərçivədə birgə əməkdaşlıq və birgə investisiya sahələrinin müzakirəsi aparılır. İlkin anlaşmaya görə qarşılıqlı faydalı layihələrə 2 milyard dollara yaxın investisiya yatırılacaq. İslamabadda Pakistan Baş naziri Məhəmməd Şahbaz Şəriflə birlikdə mətbuata bəyanatla çıxış edən Prezident İlham Əliyev bu layihələrin iqtisadiyyatın çeşidli sektorlarını əhatə edəcəyini vurğulayıb. Reviewed several projects in the area of energy, infrastructure, connectivity and many other, including defense industry where we are cooperating very successful. So we will build a strong partnership not only on political level, which we already have, but on economic level, trade, investments. Just look how many documents today have been signed, and we witnessed the exchange of those documents. It took a lot of time just to exchange, so you can imagine how much time it took to prepare these documents. And we will, based on that, increase definitely the level of mutual trade. One of them I'd like especially mention, it's a document on preferential trade. Təsadüfü deyil ki, səfər çərçivəsində Azərbaycanla Pakistan arasında imzalanmış sazişlərin sırasında güzəşli ticarət sazişi də olub. Sazişi Pakistanın Kommersiya naziri Cam Kamal Xan və Azərbaycanın İqtisadiyyat nazirinin müavini Sahib Məmmədov mübadilə ediblər. İki ölkə arasında imzalanmış sənədlər sırasında tranzit ticarət haqqında sazişdə olub. Əslində, bu sazişi Azərbaycanın da qurucusu olduğu Şimal-Cənub Nəqliyyat Dəhlizinin işə salınmasına hazırlıq kimi də dəyərləndirmək olar. Hazırda dəhlizin son hissəsi olan Astara-Rəşt dəmir yolunun tikintisi həyata keçirilir. 164 kilometrlik bu dəmir yolu hissəsinin tikintisinin 2028-ci ildə başa çatdırılacağı düşünülür. Bu tarixdən sonra Azərbaycan-Pakistanla birbaşa dəmir yolu əlaqəsinə malik olacaq. Bu, Azərbaycanın həm də 1,4 milyard sakini ilə dünyanın ən böyük bazarı olan Hindistana çıxışı deməkdir. Sir deyil ki, 2019-cu ildən Pakistanla Hindistan arasında dəmir yolu əlaqəsi bərpa edilib. Eyni zamanda 2021-ci ildən Pakistan və İran arasında yük daşımalar həyata keçirilir. Azərbaycan dəmir yolu bu xəttə qoşulduqdan sonra Pakistanla Azərbaycan tranzit yük nəqli sürətlə artacaq. Bu da təbii ki, ölkələr arasında ticarət dövriyyəsinin artmasına dəstək verən amillərdən olacaq.